Salam hər kəsə. Bu günləri Mercedes-Benz SLS AMG GT Final Edition. Dedim, yani bu biraz Bentley Continental GT Super Sport kimi bir şey oldu. Flying Sport kimi bir şey oldu. Yanımızda ölkədə bir dənə olan, dünyada isə cəmi cümlətanı 350 ədəd olan Mercedes-Benz SLS Final Edition'ı çəkirik sizlər üçün. Əslində bu dəqiqə çox xoşbəxtəm. 350 ədəd olan avtomobildən biri hal-hazırda yanımdadır və bu günləri həmin bu avtomobili idarə etmə şansı qazanacağım. Ona görə sevinirəm, hər şey əladır. Birazdan candarın da moti yavaş sözlərini də eşitəcəyik. Çox uzatmadan yavaş-yavaş istəyirəm avtomobilin biraz tarixçəsindən başlayayım. Deməli, bu əsas yəni SLS-in teması gördüyünüz bu qapılardır. Bu qapılar da ki, belə formada bağlanır. Belə formada yenidən açılır. Bunlar belə durur, dardası. Belə bir şeydir. Bunlar Galving qapılar adlanır. Galving qapılar isə hardan gəlib çıxıb? 1950-ci illərdə Mercedes-in istehsal elədiyi 300 SL. Qismət olar, canları onu da bir gün çəkərik. Burada da olmasa, başqa bir yerdə çəkərik, izləyicilərimizə təqdim eləyərik. Galving qapılar həmin 300 SL-dən yarandı və daha sonra Mercedes 2010-da dedi ki, qardaşım, o qapıları qaytarmaq lazımdır və sağ olsun, həqiqətən 2010-cu ildən artıq bu avtomobilin istehsalına başlanıldı, amma bu avtomobilin deyil. Çünki ən birinci Mercedes SLS istehsal olmağa başladı. 571 at gücündə, 6.2 mühərik həcmi ilə, 8 silindirli bir mühəriklə istehsal olmağa başladı. Daha sonra AMG-si çıxdı, sonra o çıxdı, bu çıxdı falan filan. Ən sonda isə 2014-cü ildə, yəni istehsalının son ilində Mercedes dedi ki, bir dənə qardaşın akantofqasını qoysun, onunla da bu söhbətin başını bağlayaq. Onunla belə Final Edition-ı çıxartdı və dedi ki, 350 dənə olacaq, kim ala bilir, alsın. Ərəblər 100% pulun verdi, aldılar. Sonra da qalanlarını da bizimkilər aldı. Onu da qeyd edeyim ki, 350 ədəd olan Final Edition'un 25 ədədi Yaponiya eksportudur. Yəni, sükanımız sağ tərəfdədir. Qalan orada 325 ədəd isə hamısı sol tərəfdə olan Final Edition'lardır. Yəni, qapılar odur, qapılar temadır. Yavaş-yavaş istəyirəm, avtomobilimizin ön tərəfi haqqında sizə biraz məlumat verim. Ön tərəfimizdə standart SLS-dən fərqli olaraq bizim burada nəhəng, 4 əmsilik karbon kapotumuz var. Karbon kapotla birlikdə aşağı hissədə də karbon bizim bir Final Edition'a məxsus lipimiz var. Hansı ki, vurma riskimiz çox yüksəkdir. Çünki avtomobilimiz yerdən çox da hündür deyil. Alçaq, alçaq demeyeyim, biraz pis çıxır. Aşağı bir avtomobildir. Yavaş-yavaş istəyirəm kapotu açım, tapım, açdım. Karbon kapot. Amortizatorlarımız da var və gördüyünüz kimi burada, onu demirəm, bizim şel yağlarımız var. Mən öz avtomobilimə də bu şel yağlarından istifadə edirəm. Mən 5.40 işlədirəm mandarində. Siz də öz avtomobilinizə uyğun şel yağı əldə etmək istəyirsinizsə, Lubristarın təsis etdiyi Lubrizona yaxınlaşıb şel yağlarını əldə edə bilərsiniz. Aşağıda nömrə, ünvan falan hər bir şey var. Bunu qoyum gəlirəm. Bəli, gördüyünüz kimi kapotumuzun altında 8 silindirli, stokdan fərqli olaraq
571 yox, 591 at gücündə tamamilə atmosferik bir, nə deyim mən buna, bir canavar. Bizim yazılıb ki, yəni eğimcilərin hamısında təbii ki artıq bilirsiniz ki, düzəldən mühəndisin adı olur. Bu da yəni elə yazıb ki, Gideguserpe. Doktor olur bu, doktor. Gideguserpe. Yenə bunun ailəsində kimsə həkimdir deyəsən. Bir də onu sizin nəzərinizə çatdırmaq istəyirəm ki, qardaşım, eğimcidir bu. Yəni bunun tələffüzü AMG. Yəni amıcı, amıqı deyil. Yəni orada eğimci nə də gedəz və sənət tap deyən qaqaşa demək istəyirəm ki, sən gedəz və sənət tap. Mən tapmışam. Kapotumuzu örtürük. Bilirəm də bunu. Öyrənmişəm ki, kapot örtməyi. Yan tərəfimizdə gördüyünüz kimi bizim burada karbon keramika, maşallah, bir bulud boyda bizim 6 pistonlu əyləc sistemimiz var. Çox ideal, çox odur. Ön disk 19 ölçüdə, arxa diski isə 20 ölçülərdən, onu da sizin nəzərinizə çatdırım, yəni bir qeyri-adi bir şey olaraq. Yan hissəmizdə isə 6.3 yazıb, yəni vid eləyir də hissən. Amma belə ümumiyyətlə bunu da bağlasaq, avtomobilimizin tam dizaynını görə bilərik və yan güzgümüz buradaymış sən demək. Yan güzgümüz də gördüyünüz kimi kapotla, liplə birlikdə üst hissəsi də karbonlandı. Lükumuz yoxdur, çünki qapı artıq buranı zəbt eləyib deyə. Lük qoya bilməyiblər. Keçir yavaş-yavaş avtomobilimizin arxa hissəsinə. Arxa hissəsində də sırf Final Edition-a məxsus olan arxa spoilerimiz var. Başqa burada yazılıb, qardaşım, SLS, GT, AMG. Bütün belə baqatı sözlərin hamısını yazıb yapışdırıblar bura ki, yəni bahalı bir avtomobildir. Və bizim arxaya verəndə avtomobili, işığımız isə gördüyünüz kimi tam olaraq buradadır. Radarlarımız, arxa görüntü kameramız falan, hər bir şeyimiz var. Bagajı da istəyirəm sizə açım, göstərim. Bunun üçün birinci qapımızı belə açırıq. Burada hər şey belədir də, başa düşürsən. Və çox da balaca olmayan bir bagajımız var. Bagaj deyə bilərsiniz, biraz doludur, amma öz tentidir. Öz üç bucağıdır falan filan. Bura rahatlıqla, yəni bir SLS olduğunu nəzərə alsaq, rahatlıqla bir əmisi burada istədiyi ünvana çata bilər, rahatlıqla yol gedə bilər. Yəni, o qədər də böyük bir bagajımız yoxdur. Və yavaş-yavaş bağladıq. Yavaş-yavaş keçək salona, ondan da sonra sürüş testinə başlaya bilərik. Ayağım biri getdi. Baba, bunu qoyublar ki, əlimi qoy, rahat oturdum da məndi. Hal-hazırda SLS-in içində əyləşib qardaşız. Burada AMG söz yazılıb. Buranı da fikirləşiblər, fikir ver. Bu hissəmiz karbondan, bu hissəmiz isə gördüyünüz kimi dəridəndir. Və bir növ onu deyə bilərəm ki, artıq qapı açılan kimi biz birbaşa kuzanı, şəssini rahatlıqla görürük. Yəni burada heç bir stayak falan yoxdur. Bir qapısız maşın kimi gəlir adama. Qapısız da pis olmaz da, fikir ver, üstə açılmayacaq da. Qırsam meyvə aparacam birini. Hal-hazırda SLS-in içindəyik. Qapımızı istəyirəm. Örtüm çox qəribə hissdir, qafı yuxarıdan aşağı gəlir. Sürüş testimizə başlamazdan əvvəl sizə məlumatları verəcəm, amma yüngül istəyirəm burada da deyim. Avtomobilimizdə bir karbon paket var, yəni ümumiyyətlə Final Edition-da onu sizə deyə bilərəm. Çünki hər bir şeyi saydım, təzədən sadalamağın adı yoxdur. İnteriyerimizdə də karbona davam ediblər. Ön konsolumuz, orta konsolumuz gördüyünüz kimi tamamilə karbondan ibarətdir. Burada belə yerlərimiz var. Və burada ən əsas məsələ AMG Final Edition 1 of 350 yazılıb. Yəni 350-dənədən biri də budur, qardaşım. O deyir, evin 350 qızı idi, onun birini mən aldım. Hal-hazırda SLS-in içində əyləşmişik. Çox geniş bir oturma pozisiyası var, onu sizə deyə bilərəm. Yəni içi o qədər geniş olmasa da, yəni nəzərə alın ki, bu bir SLS-dir, yəni bir ailə avtomobili falan söhbəti burada yoxdur. Yavaş-yavaş istəyirəm avtomobilimizi işə salaq. Start-stop düyməsini çox axtardım. Sonra gördüm ki, sən demə budur.
Gördüğünüz bu düğmemiz kırmızı olan start stop imiş. Oy. Okey, yani şey okey, başa düştüm seni. Süper. Hal-hazırda avtomobilimizin probegini size deyirəm. 11.918, 2014'ün avtomobili, 6 ildir. Yani nə sürüblər, nə eniyiblər bilmirəm. Kəmərimizi taxaq. Geçen kəmərimiz var. Boz rəngdə, metallik rəngdə, Mercedes'in yani sevdiği rəngdir. Gördüğünüz kimi ilk başta en yukarıdan gelse bizim burada modlarımız var. Hal-hazırda komfortdayıq. Komfort, sport, sport plus, manual. Bir de RS yazılıb. RS mənlik deyil. Ondan sonra start stopdur. Ondan aşağıda isə bizim burada antizanosumuz var. DSC knopkamız var. Bir defa bastıq. Sport handling mod. Ondan da ləğv oldu. Burada bizim amortizatorumuzun sertliği var. Hal-hazırda birinci leveldədir. İkinci leveldə qaldıra bilərik. İşimiz yoxdur. Bir de AMG modu var. AMG moduna istədiyiniz parametreleri verə bilirsiniz. Bu kadar oynamırsınız. AMG'ni basırsınız. Həmin modu avtomatik olarak, avtomatik olarak avtomobil keçir. Çox başımızı ağrıtmayayım. Yavaş yavaş başlayaq. O da. Çox odur. Başlayırıq. Sport plus'a qoyaq da bir dəfəlik. Yani mus Mustafa məncə yani. Rulumuz isə standart oyillerde olan Mercedes'in sükanındandır. Yani qeyri-adi bir şey olmayıb. Ama fərqliliyi nədir? Burada artık görürsünüz ki Alicantara'dır bizim sükanımız. Ve arkasında da down up yani manual sürən vaxt lazım olan qulaqlıqlar var. Atmosfer ihtiyacı andar. Çok güzel. Wow. Yani bugün unutmayacağım. Nədə bu? Çox qəşəngdir canlar. Yəni o qədər qəşəngdir ki, heç mən demirəm ki, bu avtomobilimizin üstündə Bang & Olufsen audio sistemi də gəlib. Karbon seramika bağı. Kondisyoner yandı. Bu nədir canlar? Bu nə temalı? Çox qəşəngdir. Çox qəşəngdir. Çox qəşəngdir. Gözəldir. Salam Gözəl xanım. O da nəzərinizə çatdırım ki, avtomobilimizin stok 0'dan 100'ə sürətlənməsi tam-tamına 2014-cü ili nəzərə alaraq, atmosferin mühərriki nəzərə alaraq 3.7 saniyədir. 4 saniyədən aşağıdır. Çox qəşəng dayanır. Ya çox qəşəng gedir, getdiyi kimi də dayanır. Alacak. Maşallah. Çok güzel maşın. Ama yani neyse 9-11'sin dedim bulsun diyemem ki ne vaxtsa olacak. Ben de onu diyem. O biraz real de öldü. Yani açığı.
mənim də bu qaddim olacaq kimi bir şeydir. Amma hər şey ola bilər. Bir dənə də buradan testimizə davam edək. Nə edirik? Qoyuruq manuala. Qoyuruq manuala. Allah'a təvəkkül. Hazır. Söndürdük. Allah axırımızı xeyirləsin canımda. Hazır mısan? Hə, dur banyar. Zahandar, stres səni boğur. Stres səni boğur, Zahandar. Həqiqətən çox qəşəng maşındır. Ən maraqlısı bizə nədir? Nə? Kapot çox uzundur deyə. Qabağını görmürsən. Uçur, prosta uçur da yəni. Raket. Raket, hə. Mən Mercedes-dən belə bomba bir şey gözləmirdim. Ya. Bomba bir Karupka, şey. Karupka falan. Hər bir şey yerindədir. Yol tutuşu da var ha sənim. Yolu tutmağı da əladır. Çox gözəldir. Yəni qabaqda olan motor belə mənim. Yəni elə avtomobillər var ki, onlarda antizanos falan var. Misal üçün Camaro, Mustang'dır. Yə. Onlarda antizanos sistemi var amma elə də güclü öz effektini bildirmir, göstərmir. Amma Mercedes ki, Mercedes. Tam basmır ama qaza. Yəni, axır ki, Mercedes bu maşında komfortu qırağa qoyub, oturub deyir ki, yəni, axır ki, fikirləşməyə izadı qoyub qırağa, bu başqa ailəmdir, bura. Deyirəm, qismət ola bir bunun sonraki versiyası olan AMG GT mi olar, AMG GT Pro mu olar, indi baxarıq da vəziyyətə. Maksimum, hə, o 9000 RPM. Yəni, yaradıblar. 6.2 motor, 9000 RPM. Və mənə xoş olan nə oldu? Bu boyda performansı, bu gücü falan 12 silindirdən almayıblar, 8 silindirdən aldılar. O söhbət mənə həqiqətən çox xoşuma gəldi. Yəni, əvvəl, lap əvvəl elə bilirdim ki, 12 silindirdə elə bunlar. 18 silindir görsən, aparır. Hətta mən deyə bilərəm ki, bu maşının DTM versiyası yəni Mercedes-ə çox uğurlar. Hə, yəni, trekdə normal nəticələr var onların. Və elə bir avtomobildir ki, bu günlər sizlər üçün çəkdiyimiz. Bu avtomobilin hər keçən gün qiyməti emmir ki, qalxır. Yəni, hər sürdüyümüz kilometr avtomobilin ziyanladı deyərdik, yəni. Belə maşınları qoruyub saxlamaq lazımdır. Beləliklə, millət, bu da sizə Mercedes SLS GT AMG Final Edition incələməsi idi. Videomuzu zəhmət olmasa bəyənməyi, kanalımıza da abunə olmağı unutmayın. Özünüzə yaxşı baxın. Sağ olun, salamat qalın.